sən alada yatıb qalma içəri tez çıxına. Adı narahat olma, saçımı kəsdim, kulak qəlim, bir saata çıxıram. De yaxşı da tez elə. Ay kız, ne oldu? Ada gəlirəm də, nə olub? İndi oturmuşam ki. Aşkım çok gözlətmirəm səni. Aşkı yox, ona gözləmək. Hala 15 dəqiqədir ki gəlmişik. Onda bir de, bir için əşim bak, onlar da elim gəlir, yaxşı mı? Onda qəbrimin üstünə gələrsən. Qəbrimin üstünə gəlimə istəməm. Oldum ondan ötürü beyim, mənə lazım da deyim.